Tu stai già. A quanto lo uscite? Calo non attento, almeno giuro. Giuro, sen sen de sıvı durduran. Sen de bot ne? Sen de gotsan ayzımı. Salam. Kimin? Sənin üzvü güldürürəm, gör sən də. Əlbəttə ki. Biz hər üzvümüzü güldürən görəm vermirik. Nə qədər özün qoydu dağın başına, qoz süpürdü səndə, sənə nə gözləyə bilərdim ki? Nəysə. Saçını da açıq saxla. Yo, da istəmirəm, götür qalbimiz adıvı. Eşən gün mən hadı gördüm. Görmürsən nə deyir? Taşo. Kırılan kalp bir dəfə kırılır. Heç kırıq stakandan su içmişsiniz? Yox. Kına var evdə? Yox. Maraqsız. Baş ağrısı mənməyir. Qutardı Taşo. Başlamamış bitti. Bizim sevdamız. Hər üzümüzə güldürənə gönül vermirik. Yox bir. Sandıq nədir? Burada sandıq var. Kroftus üstdəki. Nənin üstdəki? Danışmıram səndən. Qaranlıq gecələr sağ salamat edə bir hər canlımıza girib. Nə deyim, gözlət çirəşim. Bir dəqiqə, bir dəqiqə xatda qalacaq da. Hər canımıza girib belə yazandan biz... Nəysə, geç sağ salam. Uzatma. Ətim töküldü. Sayəmdə arıqlıyırsan. Ay, çanan, sənə lazımdır, qurban olum. Yatmarıq. Hə,
Sahibliyim. Söz ehtiyatın zəif. Hmm. 245 nəfərin içində çox şey danışmaq istəmirəm də.